يا علي يا عظيم يا غفور يا رحيم يا علي يا عظيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا أبي القاسم مصطفى محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجهم وسيما بقية الله في أرزين. سلام عليكم عزيز باجلار. سيزي رمضان ayı münasibetiyle evvela təbrik edirəm. Bu günlərdə Həzrəti Əli əleyhissalama məxsusdur və həmçinin Qədir gecəsi iki münasibət cəm olmuşdu bu günlərdə. Qədir gecəsi insanın bir illik taliyi, təqdiratı yazıldığı gecədir ki, insan bu günlərdə əgər dua eləsə, inşallah duaları geri qaytarılmaz Allah dərgahından. Çünki bu gecədə Ruhul Əmin, Həzrəti Cəbrail əleyhissalam və mələklər bu gecə yerə inərlər və insanların etdiyi duaları səmalara qaldırarlar və inşallah qəbul olar sizin dualarınız. Ona görə də əvvəla istəyirəm deyəm ki, özünüzə dua edən zaman əvvəlcə başqalarına dua edin. Hədislərimizdə də vardır ki, 40 müminə əgər dua edərsinizsə, sizin dualarınız geri qayıtmaz. Və həmçinin salavatla başlayın və salavatla qurtarın ki, iki salavatın arasında əgər dua etsəniz, heç zaman əgər məsləhətsə, çünki məsləhətli dualar qəbul olur. Allah heç vaxt sizin dualarınızı geri qaytarmaz. İnşallah qəbul olar. Bizim hədəfimiz, yaradılışdan hədəfimiz kamilliyə çatmaqdır və Allaha yaxın olmaqdır. Və Allaha yaxın olmaq üçün bizim həyatımızda nümunəvi insanlara diqqət etməliyik ki, onların davranışları, onların rəftarları, kəlamları, sözləri necədir və onlardan nümunə götürək və onlar kimi davranaq, onlar kimi rəftar edək və insanlarla onlar kimi rəftar edək ki, biz də hədəfimizə çatmış olaq, kamillik dərəcəsinə çatmış olaq. Ən gözəl kamil insan və dahi insan ki, biz onu nümunəvi insan kimi həyatımızda götürə bilərik və onun davranışlarından dərs ala bilərik. Bu, Həzrəti Əli əleyhissalam, Mövlal müttəqin və Mövlal müvəhhidin Həzrəti Əli əleyhissalamdır. O şəxsin hər bir davranışına, rəftarına, sözlərinə diqqət etsək, bu bizi Allaha yaxınlığa çatdırar və kamillik dərəcəsinə aparar. İlk öncə dindarlığın xüsusiyyətlərini Əli əleyhissalamın nəzərinizə çatdırmamışdan öncə demək istəyirəm ki, yəni bəhsimi sizin əlinizə çatsın, sizin ipucu verim sizin əlinizə. Müsəlmanlıq və dindarlıq insanın təkcə qəlbinə aid deyil və qəlbi inanca və batini imana aid deyil. Əməl də imanın bir hissəsi kimi hədislərimizdə qeyd olunmuşdur. Əli əleyhissalamın hədislərinə diqqət etsək, görərik ki, imanı o şəxs başqa cür bizim nəzərimizdəki kimi tərif etməmişdir. İman deyəndə ilk öncə bizim nəzərimizə təkcə qəlbi inanc və batini iman bizim nəzərimizə çatır. Amma iman üç növdən ibarətdir. Necə ki, özünüz də bəlkə də rast gələrsiniz bu hədislərə, iman qəlbin inancından, dilin etirafından və insanın bədən üzvlərinin əməlindən, yəni gözün, qulağın, əllərin, yəni insanın başqa üzvlərindən, onların, yəni insanın bədən üzvlərinin əməlindən ibarətdir. Yəni üç hissədən ibarətdir. İnsanın əgər dili etiraf edərsə və bədən üzvləri əməl edərsə və qəlbi inanarsa, bu şəxsi biz həqiqi imanlı şəxs kimi qələmə verə bilərik.
İmanlı bəzi şəxs hədislərdə isə Həzrət Əli əleyhissalam iman əməli imanın göstəricisi və şahidi kimi buyurmuşdur ki, əməl ilə imanın şahididir. İmam Sadiq əleyhissalamın da hədislərində vardır ki, bəzi şəxslər ilə imanlı şəxsləri ilə qəlbində inancı olsun. Yəni bizim cəmiyyətimizdə də var ki, məsələn deyirsən namaz qıl, oruç tut, de qəlbin pakdır. Yəni əməli elə bil qəbul eləmirlər. Bu şəxslərin cavabında Həzrət İmam Sadiq əleyhissalam belə buyurmuşdur ki, iman ilə əməlin özüdür. Əl imanu əməlin kulluhu. Yəni iman ilə əməlin özüdür. Bəzi hədislərimizdə də görərik ki, imanı ibadətdən və əməldən və dinlə əhd bağlamaqdan heç də uzaq tutmayıblar. Yəni ibadətsiz dinlə əhd bağlamaqdan dini uzaqlaşdırmayıblar, ondan uzaq tutmayıblar imandan. Biz görürük ki, xristiyanlar, yahudilər də məsələn dindən bilirlər. Onlar məsələn bizim dildə şərqşünas deyirlər. Onlar İslamı bizdən bəlkə də daha yaxşı tanıyırlar. İslamın əhkamını, onun hökmlərini, məfhumlarını bizdən yaxşı bilirlər. Onda biz onlara da müsəlman deyək. Amma onlar İslamı qəbul eləmirlər. Onlar İslamı qəbul eləmirlər və onların əməlləri yoxdur. Bu zaman onlarla bizim nə fərqimiz olar? Yəni demək istəyirəm ki, əməlsiz iman, müsəlmanlıq heç bir dərdə dəymir. Təkcə qəlbi inancdan ibarət deyildir. Bəzi biz ayələrə, rəvayətlərə diqqət etsək görərik ki, belə buyurur. O kəs ki, məsələn, filan əmələ sahibdir, həqiqi dindardır. O şəxs ki, Allahdan itayət edir, məsələn, mömin şəxsdir, müsəlman şəxsdir. Əgər biz bu sözlərlə başlayan ayələri və hədislərin arxasına diqqət eləsək, bizə bir ülgü, bir nümunə bizim əlimizə verir və görərik ki, həqiqi müsəlman və həqiqi dinə inanan şəxslər kimlərdir və bizim əlimizə nümunə verir ki, bu bir güzgü şəkildə bizim həyatımızı dəyişə bilər və biz bundan dərs ala bilərik. Sözümə davam edirəm. Bu müqəddimələri sizin nəzərinizə çatdırdım və görək Həzrət Əli əleyhissalamın nəzərində həqiqi dindar kimlərdir. İmam Əli əleyhissalam ilk öncə həqiqi dindarı belə tərif edir ki, əvvəl dini mərifətihi. Dinin başlanğıcı Allaha inanmaqdır, Allahı tanımaqdır. Allahı tanımaqdır. Yəni bir şəxs əgər dini məlumatı olmasa və dindən heç bir şey bilməsə, onun dindarlığının heç bir əhəmiyyəti, heç bir dəyəri yoxdur. Biz əgər qərara alsaq ki, həyatımızda həqiqi dindar olaq, Quran oxumalıyıq, Nəcrübəlağə, Səhvi Səccadiyə ki, tanışsınız, ya dini kitablar, ya məsələn bir şəxs ki, əgər dini söhbətlər edir, onun sözlərinə qulaq asmalıyıq ki, dini məlumatlar əldə edək və dinimizə gözəl şəkildə əməl edək. Çünki mərifətimiz, bizim dini elmimiz olmasa, dindarlığımız da sual altında gedər və doğru şəkildə dinimizin hökmlərinə əməl edə bilmərik. Çünki Əli əleyhissalamdakı dinin başlanğıcını və dinin əvvəlini elə Allaha mərifət və Allahla tanışlıq, Allahı tanımaq kimi qələmə verir. Onun nurani kəlamlarında buna rast gələ bilərik. Dindarlığın ikinci şərti isə günahı tərk etməkdir. Çünki dindarlıqla günah etmək bir yerdə heç vaxt cəm ola bilməz. Ya məsələn, bundan əlavə, günahı tərk etməkdən əlavə nəfsani istəkləri də tərk etmək dindarlığın ilk və mühüm şərtlərindəndir ki, biz gərək günahı tərk edək və həqiqi dindarlardan olaq.
Və Allahın razılığını qazanmaq istəyən şəxs əgər günah edərsə, bu bir yerdə cəm olmaz. Həm Allahın razılığını qazanmaq istəyir, bir tərəfdən isə günah edir. Allahın razılığını necə qazana bilərik? Məsələn, əgər biz Allaha görə hicab taxmışıq və cəmiyyətə çıxırıq. Əgər bu şəxs bilsə ki, bu hicab, məsələn, rəngli taxıbdır, ya məsələn, cəzb edir, insanın özü ayırd edə bilər ki, mən nə geyinsəm, məsələn, naməhrəm mənə diqqət edəcək ya yox. Əgər burada bəndənin razılığını qazansa, məlumdur ki, axırı necə olacaq. Əgər Allahın razılığını qazanmaq istəsə, ən azından geyiminə diqqət etməlidir ki, mənim geyimimə naməhrəm baxacaq ya yox. Həzrət Əli ilə salam öz nurani kəlamında belə buyurur ki, hər kəs Allahı bəyənən işlərin dalınca getsə və Allahın razılığını qazanmaq istəsə və günahı tərk etsə, dini kamilləşmiş olar. Bizim də ki, yaradılışdan hədəfimiz elə özümüzü kamilləşdirməkdir və Allaha yaxınlaşmaqdır. Yəni, üç şərti Həzrət Əli salam bizim qarşımıza qoyur ki, həqiqi dindar olmaq istəyirsiniz və kamillik dərəcəsinə, yəni Allaha yaxınlaşmaq istəyirsinizsə, Allah bəyənən işlərin arxasınca gedin. Onun razılığını qazanmağı çalışın ki, Allahın razılığını qazanasınız. Nəinki bəndənin razılığını qazanasınız. Öz əməlimizə baxanda görək, yəni burada biz Allahın razılığını qazanmaq istəyirik, yoxsa bəndənin razılığını qazanmaq istəyirik. Bu bizim həyatımızda çox mühümdür. Dindarlığın digər şərtlərindən biri də salih əməllərə malik olmaqdır. Hər ağacı biz bildiyimiz kimi meyvələrlə tanıyırıq. Möminin nişanəsi və onun səmərəsi, meyvəsi də onun salih əməllərindən ibarətdir. Həzrət Əli salam da belə buyurmuşdur ki, biz mömin insanın, yəni müsəlman insanın əməllərinə baxmaqla onun necə bir dindar, necə bir mömin şəxs olduğunu görə bilərik ki, bu şəxs mömindir, müsəlmandır, nə cürdür? Yəni, salih əməllərə malikdir ya yox? Əgər salih əməllərə malikdirsə, onda bu həqiqi dindardır. Təqvalı şəxs elə salih əməllərin yerinə yetirir və yenə də qorxur ki, mən Allahın razılığını qazanmışam ya yox. Yəni, biz görürük ki, bəzi vaxtlar adi işlərlə məşğul oluruq və salih əməllərlə məşğul olmaq yenə də ürəyimizdə qorxu hissi zərrə qədər də yoxdur. Amma həqiqi dindarlar salih əməlləri yerinə yetirir, yəni yaxşı əməlləri yerinə yetirir, yenə də qəlbində qorxu var. Qorxu hissi də yaxşıdır. Amma çox da qorxmaq, yəni Allahdan ümidsiz olmaq kimi bir şeydir. Yəni, bu iki sifət insanda cəm olmalıdır. Həm Allahdan, yəni əməllərini yerinə yetirməlidir. Yəni, bunu yanında isə həm Allahdan qorxmalıdır, həm də ki, Allaha ümidli olmalıdır ki, inşallah bu salih əməlimin nəticəsində Allahın razılığını qazanaram və həqiqi dindar şəxslərdən olaram. Başqa bir şərtlərindən də dindarlığın Əli salamın nəzərində vaciblərə israrla əməl etməkdir. Ən yüksək təklif elə vaciblərə əməl etməkdir ki, bizim dinimizdə çox əhəmiyyət verilmişdir və zəruri bir sifətlərdəndir, əməllərdəndir ki, biz vaciblərə əməl edək. Vaciblərdən məsələn namazdır, oruçdur, hicab taxmaqdır. Bunlar vacib əməllərdir ki, biz gərək yerinə yetirək. Əli salam ki, zərbətləndi və ölüm yatağına düşdü. Oğlu İmam Həsən əleyhissalama vəsiyyət edir. Hətta ölüm yatağında belə vaciblərə əməl etməyə vəsiyyət edir və belə buyurur ki, ey oğlum, namazını öz namazın haqqı nə cürdür, necədir, o cür əməl edilən. Namaza biz necə əhəmiyyət verə bilərik? Çünki
namaza əhəmiyyət verməmək, səhlankarlıq etmək namazda, onun bu sifətə əgər biz malik olsaq, məsum imamlarımızın və Peyğəmbərimizin şəfaətindən də məhrum qalarıq, əgər namaza əhəmiyyət verməsək və namaza necə əhəmiyyət verilir, onu əvvəl vaxtda qılmaq elə namaza əhəmiyyət verməkdir. Başqa bir şərtlərindən də biri həqiqi dindarlığın İmam Əli əleyhissalamın nəzərində sadiqlik və doğru danışmaq, yəni sadiqlik, yəni doğru danışmaq və əmanətcil olmaqdır. Həzrət Əli əleyhissalam belə buyurur ki, əgər səni bir şəxs əmin adlandırıbsa, yəni əmanətcil adlandırıbsa, sən əmin olmalısan və onun əmanətini qaytarmalısan. Yox, əgər sən başqa bir şəxsi əmin, əmanətcil adlandırıbsansa, ona töhmət atmamalısan, onu şərləməlisən, ona şər atmamalısan və əmanət, əgər bir şəxsi sən əmanət onda görməsən, əmanət sifəti onda görməsən, o həqiqi dindar olmaz. İnsanların dindarlığı onun sadiq əməlləri və onun əmanətcil olmaqları ilə ölçülür. Həzrəti İsmail əleyhissalam bir gün bir şəxslə qərar qoyur bir yerdə ki, görüşə. O şəxs bu görüşə gəlmir. İsmail əleyhissalam nə qədər gözləyir, bu şəxs görüşə gəlmir. Həzrət İsmail əleyhissalamın davamçıları bu həzrətdən nigaran olur. Çünki çox böyük qeybətə səbəb olur. Yəni, çox bir müddət bu şəxsi gözləyir. O şəxsi görən zaman İsmail əleyhissalamın davamçıları belə deyirlər ki, filan İsmail Peyğəmbər səni gözləyir, niyə görüşünə getməyibsən? O şəxs unutmuşdu. Amma Həzrəti İsmail əleyhissalam öz sözündə əmanətcil olur və bu şəxsin görüşünə sadiq, yəni bu şəxsə sadiq qalaraq onu gözləyir və o gələnə qədər onu gözləyir ki, sözünə əmin olsun və sadiq qalsın. Və bu sifət də biz müsəlmanlar, biz dindarlar, əgər özümüzü dindar biliriksə, əməl etməliyik və həqiqi sadiq şəxslərdən və əhdə vəfalı şəxslərdən olmalıyıq. Hətta Quran ayələrimizdə vardır ki, səadətə çatmağı və nicat yolunu tapmağı elə əhdə vəfalı olmaqda görürlər. Quran ayəsi vardır ki, vəlləzinəhum li əmanatihim və əhdihim raun, yəni həqiqi nicat taban və səadət yolunu tapan şəxslər o kəslərdir ki, əhdlərinə vəfalı qalsınlar və əmanətcil olsunlar. İmam Səccəd əleyhissalam öz həyatında bir gün bir şəxsdən ərəb pulundan desə 1000 dinar alır. O da çox, yəni külli miqdarda bir puldur. 1000 dinar alır və o şəxsə bunun müqabilində öz əbasından bir sap alır və bu şəxsə verir. Bu şəxs götürür bu sapı və gedir. Bir müddətdən sonra İmam Səccəd əleyhissalam bu pulu düzəldir. O şəxsin pulunu qaytarmaq istəyəndə deyir ki, mən sənin yəni bu pulun müqabilində mən sənə əbamdan bir sap vermişdim. O şəxs amma sapı vermək istəmir və deyir ki, istəmirəm bu sapı, sənə qaytaram. Amma İmam Səccəd əleyhissalam deyir ki, mən sənə bu pulun müqabilində sənə sap verdim ki, gərək qaytarasan. Çünki sənin burada əmanətcil olmağını və əhdinə vəfalı olmağını yuxlayırdım. Çünki əhdə vəfalı olmaq elə dini dəyərli saymaqdan ibarətdir. Əgər səhlankarlıq etsə, əhdə vəfalı olmasa, biz dinimizi yüngül sayarıq. Hətta səadət yolumuzu və nicat yolumuzu da itirmiş olarıq. Çünki nicat yolu tapanların sifətlərindən Qurani-Kərim saymışdır əhdə vəfalı olmağı.
Ən mühüm sifətlərindən biri də ki, yəni bizim həyatımızda diqqət yetirəcəyimiz sifətlərdən biri də təqvalı olmağımızdır. Həqiqi dindarların əsas xüsusiyyətlərindən, ilk xüsusiyyətlərindən təqvalı olmasıdır. Təqvalı olmaq insanın qoruyucusudur. İslama riayət edən müsəlman insanların qoruyucusudur. Bir qapı kimi insanı zirih şəkildə təqva qoruyur ki, o həmin şəxs günaha düçar olmasın və günahdan amanda qalsın. Təqvalı olmaq, yəni Allahdan qorxmaq və bu, yəni sipər qərar vermək, öz aranla, yəni pərdə qərar vermək, günahla özün arasında elə təqvalı olmaq bundan ibarətdir. Yəni günahla özünü sipər qərar verəsən, Allahın qorxusunu. Çünki Allahdan bəzi insanlar Allahdan qorxmaqla günahdan çəkinirlər. Amma əsl mömin o şəxsdir ki, azad bir insan şəklində, azad bir insan şəklində Allahdan ibadət eləsin. Çünki Əleyhissalamın nəzər kəlamlarında da görmüş ki, nə qul kimi ibadət elə, Allahın razılığını qazan, nə də ki Allahın qorxusundan Allahın qorxusundan ibadət edib Allahın razılığını qazanın. Bəlkə azad şəkildə, azad bir insan şəkildə ibadət elə, Allahın razılığını qazanın. Pak dindar o şəxsdir ki, təqva sifətinə malik olsun və günahlardan pak qalsın. Başqa bir şərtlərindən də dindarlığın mühüm şərtlərindən də biri də budur ki, və bizim həyatımızda da çox keçərlidir, çox əhəmiyyətlidir insanların dünyasını dininə fəda etməsidir. Biz bəzi vaxtlar görürük ki, dünyamızın xeyrinə olan şeyləri görürük, dinimizi dünyamıza fəda edir. Amma bəzi vaxtlar da ki, bunun əksinə olaraq insanlar zərrə qədər dininə xələr yetirmirlər və zərər yetirmirlər və heç bir dünyəvi işlərdə günaha düçar olmurlar ki, dinləri əldən getməsin. Bəziləri də ki, dünyasında olan şeylər əgər əllərindən gedərsə, çox narahat olarlar. Hətta depresiyona düşərlər bu şəxslər dünyaları əldən gedən zaman. Amma axirətlərinə aid olan bir şey əldən gedərsə, heç özlərində heç bir şey hiss eləmirlər ki, mənim axirətim əldən gedibdir. Amma heç nəzərə almırlar ki, biz bu dünyada bir körpünün üzərində olan bir müsafir kimi bir vəziyyətdəyik ki, elə bil bu körpüdən keçərək axirət aləminə gedəcəyik. Yəni bu aləmdə dünyada qalarqı deyilik biz. Dünyada qalarqı deyil, ona görə də axirətimizdə, əbədi dünyamızda bizim dərdimizə dəyən şeylərə əməl etməliyik ki, o dünyamızda yükümüz ağır olsun, əməl dəftərimiz dolu olsun, nəinki dünyamız dolu olsun. Çünki neçə metr kəfəndən başqa biz o dünyamıza bir şey aparmayacaq və yalnız nə evlatımızı aparacaq, nə dünyamızda məsələn bahalı şeylər, bahalı mebellər, bahalı divanlar kimi bir şeyləri biz aparmayacaq. Düzdür, lazımdır, ona bağlılıq lazım, amma ona bağlılıq lazım deyildir. Axirətimizə lazım olan bir şeyləri yığmalıyıq ki, inşallah dərdimizə dəysin. Tarixə də nəzər salsaq görərik ki, Həzrəti Əleyhissalamın da nəzərində çox dəyərləndirilmişdi dünyasını, dünyanı dininə qurban vermək. O Həzrəti Əleyhissalamın dövründə bəzi hökumət işçiləri Beytulmaldan əks, yəni sui-istifadə edirdilər, əks istifadə edirdilər. Həzrəti Əleyhissalamın qulağına çatıbdı bu şeylər və onlara xitab edərək belə buyurmuşdur ki, dininizi puç etməklə dünyanı abad etməyin və əgər belə etsəniz ziyanlı şəxslərdən olarsınız. Ziyanlı şəxslərdən olarsınız. Amma bundan ən pisi də ki, öz dinini başqası üçün zayi etməkdir. Bunun da ki, bariz nümunəsi Əmirasdır ki, hər biriniz tanıyırsınız Muaviyyənin
Muaviyənin işçilərindən olubdur, onun hökumət işçilərindən olubdur ki, Muaviyə üçün özünü qurban vermişdir və pis əməllərə malik bir şəxs idi ki, Həzrəti Əli əleyhissalam belə buyurmuşdur ki, ona xitab edərək, sən elə bir şəxsin, elə bir şəxs üçün dünyanı xarab edirsən ki, onun azğınlığı aşkardır və o abırsız şəxslərdəndir. Yəni, nəzərində Muaviyə idi ki, yolunu azmışlardan idi və abırsız bir insan idi. Allah ona lənət eləsin. Hətta əleyhissalam öz qardaşına belə, öz yaxınlarına görə belə öz dinini qurban verməmişdi. O, bir gün Əqil, Həzrəti əleyhissalamın qardaşı ondan Beytulmaldan bir miqdarda pul istəyir, amma onun haqqı deyildi. Həzrəti əleyhissalam qızdırılmış dəmiri onun əlinə yaxınlaşdırır və deyir ki, 7 iqlimi mənə versələr, mənə hədiyə etsələr ki, bu ağca qanadın ağzından yarpağı çıxardığıyla mən yenə bu əmələ malik olmaram, bu əmələ düçar olmaram, mən ədalətə riayət edərəm, yəni bu əmələ heç vaxt mürtəkib olmaram. Başqa bir xüsusiyyətlərindən də, yəni digər xüsusiyyətlərindən və əhəmiyyətli xüsusiyyətlərindən də biri, hirsli və şad olan halda orta həddi, ədaləti qorumaqdır. Bəzilərimiz görürük, məsələn, biz bir şəxsdən çox xoşumuza gəlir bir şəxs. Onun nə eyibləri, nə nöqsanlarını görmürük. Və amma bəzi şəxsdən çox acığımız gəlir. O şəxs bizim xoşumuza gəlmir. Başlayırıq onun, yəni onda olmayan eyibləri o qədər böyüdürük ki, o şəxsi hər kəsin gözündən salırıq. Amma bu düzgün deyildir. Biz orta həddi qormalıyıq. Düzdür. O şəxs, məsələn, nöqsanlıdır, eyiblidir. Yəni, o dərəcədə də biz onu işirtməməliyik və orta həddi qormalıyıq, ədalətə riayət etməliyik. Əleyhissalam belə buyurmuşdur ki, üç şey vardır ki, əgər mömin şəxs, müsəlman şəxs ona riayət etsə, həqiqi dindarlardan olar. O, bu üç sifət odur ki, Allahın razılığını qazandıracaq sifət odur ki, şad olan halda yolunu azmışlar tərəfə getməyək. Qəzəbli olan halda Allahın həddini qorumuşlardan ola. Və yaxud da ki, üçüncü sifət də budur ki, əgər hökm vermək bizim əlimizdə olsa, başqasının haqqını özümüzə götürməyək. Əgər bu üç sifət bizdə olsa, həqiqi dindarlardan olaraq və nəfsi istəklərdən qulluq etmərik və ondan uzaqlaşarıq. Başqa bir xüsusiyyətlərindən də biri də budur ki, həqiqi dindarlığın nəfsani istəklərdən itayət etməyə. Bildiyimiz kimi, ən böyük döyüşlərdə iştirak etməyə cihad deyilir. Amma bu cihad, balaca cihad, əsxər cihad adlanır. Həzrəti Peyğəmbərimiz böyük cihadı nəfslə mübarizə bilmişdir. Nəfslə mübarizə etmək əkbər cihadlardan adlandırılmışdır. Yəni, ən böyük cihadlardan adlandırılmışdır. Nəfsi istəklərə əməl etmək, ona riayət etmək, ondan itayət etmək dindarlıqla heç bir əlaqəsi olmur və onun dindarlıqla cəm olmur. Həqiqi dindar dildə dindar olmamalıdır. Yəni, əgər dilimizdə desək ki, bu şəxs dindardır, yəni, bu iman onun qəlbinə, əgər onun canının ən dərinliyinə hopmamışsa, biz onun həqiqi dindarlardan hesab edə bilmərik. Həqiqi dindarın əməlində görünməlidir ki, biz görək ki, doğrudan da bu şəxs həqiqi dindarlardandır ya yox. Yəni, onu biz əməlinlə görməliyik ki, bu şəxs dindardır ya yox. Başqa bir xüsusiyyətlərindən də biri budur ki, dindarlığın yaxşılıqlara dəvət və pisliklərdən çəkindirmək. Bizim cəmiyyətdə doğrudan da pisliklər və yəni haram işlərə mürtəkib olmaq, düçar olmaq çox geniş sürətdə yer almışdır. Biz əgər onları
bu işlərdən çəkindirməsək, bizim cəmiyyətimiz fəsadla dolar. Həzrəti Əl-Əl-Salam da elə öz kəlamlarında, nurani kəlamlarında belə buyurmuşdur ki, əgər bir şəxs, yəni müsəlman şəxslər bu şəxsləri, yəni günahlara düçar olan şəxsləri yollarından döndərməsələr və yaxşı işlərə, vaciblərə onları sövqləndirməsələr, onlara əmr etməsələr, o şəxslər elə diri-diri ölü hesab olunur. Yəni diridir, amma qəlbi ölmüş hesab olunar. Bir sözlə desək, yəni Həzrəti Əl-Əl-Salamın sözlərini cəm etsək, həqiqi şəxs, dindar şəxs odur ki, iman əhli, təqva əhli, əhdə vəfalı olan, yaxşılıqlara dəvət edən, pisliklərdən çəkindirən bir şəxsə biz həqiqi dindar şəxs deyərik. Həmin şəxs axirət səadəti üçün çalışar, yəni həqiqi dindarlar axirət səadəti üçün çalışar, qənaət edər, öz həyatında qənaətdən istifadə edər, Allaha şükür edənlərdən olar və sözünlə əməli tutuşanlardan olar. Əgər biz bu, yəni öz həyatımızda nümunəvi insan kimi götürsək, yəni onun davranışlarından itayət etsək və onun yolu ilə getsək, bu şəxs ilə Həzrəti Əl-Əl-Salamın özüdür ki, Həzrəti Əl-Əl-Salam Quranın və dinin güzgüsüdür ki, biz onu tanımalıyıq və davranışlarından itayət etməliyik, onun yolu ilə getməliyik ki, inşallah hədəfimizə çatmış olaq ki, bizim hədəfimiz elə dindar olmaqdan və yaradılışdan hədəfimiz elə Allaha yaxınlaşmaqdır ki, bunun bariz nümunəsi Həzrəti Əl-Əl-Salamdır.